ABŞ-ın vitse-prezidenti J.D. Vance Bakıda prezident İlham Əliyevlə həbs olunan ictimai-siyasi şəxslərin və jurnalistlərin məsələsini danışacağımı, ümumiyyətlə, ABŞ ilə yüksək səviyyəli münasibətlər siyasi məhbus adlandırılan insanların azadlığa buraxılmasına təsir edə bilər? Əslində, bu suallara cavab tapmağa çalışıb. Vitse-prezidentin səfəri fevralda gözlənilir. Prezident Donald Trump Truth Social şəbəkəsində yazıb ki, sülh səylərimizi gücləndirmək, beynəlxalq sülh və firavanlıq naminə Trump marşrutunu irəli aparmaq üçün fevralda vitse-prezident Vance hər iki ölkəyə səfər eləyəcək. Bəs sülh səyləri ilə yanaşı Trump administrasiyası Azərbaycanda insan haqları məsələsinə də səy göstərəcəkmi? Azərbaycan siyasi məhbuslarına Azadlıq Birliyinin tərtib etdiyi siyahıda jurnalistlər, ictimai fəallar, müxalif partiya üzvləri və digər kateqoriyalarda 12 qrup üzrə 340 nəfər siyasi məhbus sayılan şəxsin adı var. 2025-ci ilin avqustunda Ağ Evdə Ermənistan baş naziri Nikol Paşinyan prezident Trumpla görüşəndə ondan 23 xristianın azad edilməsində kömək etməsini xahiş etmişdi. Yanvarın 14-də onlardan 4-ü azadlığa buraxılıb. Onlar 2020-ci ilin dekabrında Qarabağda keçirilmiş hərbi əməliyyatlar nəticəsində tutulan silahlı dəstə üzvləri olub. Onlar insanlığa qarşı cinayətlərdə suçlanırdılar. Trump administrasiyası son bir neçə ayda Belarusda və Venezuelada yüzlərlə siyasi məhbusun azadlığa buraxılmasında da rol oynadı. Siyasi elmlər üzrə doktorant Cavid Əsədov Vance'in Bakıya səfəri zamanı insan hüquqları məsələsinin müzakirə olunma ehtimalını aşağı hesab edir. Trump administrasiyası bu ay bir ilini tamamladı və son bir il ərzində Azərbaycanda onlarla şəxs siyasi repressiyalara məruz qaldı. Yəni onlarla yeni siyasi məhbuslar var və bunların içərisində qərbdə də tanınan müxalifət liderlərindən biri Əli Kərimli var. Lakin biz Trump administrasiyası tərəfindən nə rəsmi, nə hətta səfirlik səviyyəsində belə heç bir reaksiyanın, bir narahatlığın olduğunu müşahidə etmədik. Yəni bu da onu göstərir ki, J.D. Vance'in Bakıya səfəri zamanı hər hansı bir insan hüquqları və siyasi məhbus məsələlərinin müzakirə olunması, hər hansı bir reaksiyanın, hər hansı bir mövqeyinin ortalığa qoyulması ehtimalı çox aşağıdır. Hüquq müdafiəçiləri də ABŞ-ın yüksək səviyyəli dövlət rəsmisinin Bakıda insan haqları və siyasi məhbus məsələsinə toxunacağını az güman edirlər. Son vaxtlar xüsusilə də Amerika diplomatları bu məsələdə görüşlərdə insan haqları məsələlərinə demək olar ki, toxunmurlar və yaxud toxunsalar da bunu çox üzdən keçirirlər. Ona görə qətiyyən belə bir gözləntimiz yoxdur ki, cənab Vance gəlib burada demokratiya məsələlərinin, o cümlədən də siyasi məhbuslarla bağlı məsələni qaldıracaq. Ola bilsin hansısa söhbətin gedişində hansısa işarələr ola bilər. Amma ciddi surətdə bu barədə söhbət olacağına mənim şəxsən inanmım yoxdur. Hüquq müdafiəçisi onu da əlavə edib ki, hazırda qərb dövlətləri başqa maraqlardan çıxış edirlər və o maraqlar çərçivəsində kommunikasiya quraraq Azərbaycan kimi dövlətlərdə vəziyyətin düzələcəyini düşünürlər. Bəs Belarusdakı siyasi məhbusların azadlığa buraxılması necə baş verdi? Belarus müxalifət lideri Svetlana Tixanovskayanın ofisin baş məsləhətçisi BBC-yə bunları deyir. Biz fevralda Trump'ın yaxın ətrafına təkliflər paketi göndərmişdik. Birincisi, Belarus üzrə xüsusi nümayəndə təyin edilməsini, ikincisi, siyasi məhbusların işini onun üzərinə götürməsi idi. Çünki bu, Trump üçün uğur ola bilərdi. Tixanovskayanın digər diplomatik məsləhətçisi Denis Kuchinski isə Zerkalo nəşrinə danışıb ki, Tixanovskayanın ofisi Donald Trump'ın yaxın ətrafı ilə 2024-cü ilin yayında onun Ağ Evə qayıtma ehtimalı aydınlaşdıqda əlaqə qurmağa başlayıb. Ofis siyasi məhbusların azad edilməsinin hər mərhələsində iştirak eləyib. Vaşinqtonla əlaqələndirmədən tutmuş onların tibbi yardımının təşkilinə və ailələri ilə əlaqə saxlamağa qədər. Mühacirətdə yaşayan Azərbaycanlı hüquq müdafiəçiləri siyasi məhbus hesab edilən şəxslərin məsələsi barədə ABŞ administrasiyası ilə hər hansı bir iş aparırlarmı? Bu barədə sualımızı cavablandıran Azərbaycanda repressiyaya son kampaniyasının idarə heyətinin üzvü hüquqşünas Səməd Rəhimli deyib ki, kampaniya Avropa İttifaqı çərçivəsində insan hüquqları advokasisinə fokuslanıb. Bu Avropa Parlamentinin son qətnaməsinin çərçivəsində olan advokasi işlərinə fokuslanmışdı. Hal-hazırda aşpa sessiyasına fokuslanıbdı. Bunlar bitəndən sonra ABŞ-la bağlı
lazımi addımlar atmağı düşünürük. Amma indi konkret çərçivədə nələrdir? Bunlar hələ aydın olmadığı üçün sizə konkret açıqlama verə bilməyəcəm. ABŞ vitse-prezidentinin Bakıda rəsmi görüşləri çərçivəsində insan hüquqları və siyasi məhbus hesab edilən şəxslərin azadlığa buraxılması məsələsinin müzakirəyə çıxarılıb-çıxarılmayacağı ilə bağlı ABŞ-ın Azərbaycandakı səfirliyinə sorğu göndərdik, lakin veriliş efirə gedənə qədər sorğumuza cavab gəlmədi. Son bir ildə Azərbaycanla ABŞ-ın yeni administrasiyası arasında diplomatik münasibətlərin yaxşılaşması müşahidə olunur. Ötən ilin avqustunda məhz Ağ Evin başçısının iştirakı ilə Azərbaycan və Ermənistan liderləri sülh sazişinin sənədini parafladılar və Azərbaycanla Naxçıvanı birləşdirəcək yolun layihəsini razılaşdırdılar. ABŞ-Azərbaycan münasibətlərindən görünən budur ki, qarşılıqlı əlaqələrdə prioriteti təhlükəsizlik və enerji sahəsində əməkdaşlıq təşkil edir. ABŞ administrasiyası ilə Əliyev hakimiyyəti arasında münasibətləri təhlil edən Cavid Əsədovun fikrincə, Azərbaycandakı mövcud hakimiyyət üçün Trump administrasiyası ilə sıx əlaqələr qurmaq, daha çox öz legitimliyini qoruyub saxlamaq və beynəlxalq imicini yaxşılaşdırmaq baxımından vacibdir. Onun sözlərinə görə hətta ABŞ kimi ölkələrlə əməkdaşlıq fonunda siyasi məhbus sayılanlardan kimlərinsə azadlığa buraxılması halları müşahidə olunarsa belə, ölkə daxilində ədalət və azadlıq tələb edən yeni səslərin boğulması demək olar ki, qaçılmaz olaraq davam edəcək. Bu arada hakimiyyətin nəzarətində olan media resursları ABŞ-ın vitse-prezidentinin Azərbaycana səfərini unikal şans və ölkə üçün əhəmiyyətli hadisə, eyni zamanda hazırki əməkdaşlığın fövqünə çıxacaq proseslərin başlanğıcı kimi dəyərləndirərək yazır ki, Vensin səfəri bir dəfəlik deyil, daha böyük bir prosesin bir hissəsidir. Milli Məclisin deputatı Rasim Musabəyov isə deyir ki, Elə layihələr var ki, onlara ABŞ-ın siyasi səviyyədə dəstəyini nümayiş etdirməsi vacibdir. Düşünürəm ki, bu səfər TRIP layihəsinin bölgə ölkələri ilə ABŞ-ın strateji tərəfdaşlığının əhəmiyyətini nümayiş etdirmək üçün təşkil olunur. 2012-ci ildə Obama administrasiyasının dövlət katibi Hillary Clinton'ın Azərbaycana səfəri ərəfəsində o zaman həbsdə olan gənc ictimai fəal Bəxtiyar Hacıyev azad edilmişdi. O zaman xanım Clinton demişdi ki, onun azad olunması üçün Azərbaycan prezidentinə müraciət etmişdi. 2012-ci ildə Reuters yazırdı ki, Hillary Clinton Azərbaycanda avtoritar hökuməti təzyiq edib ki, insan haqlarına, mülki azadlıqlara daha hörmətlə yanaşsın. Bu dəfə isə ABŞ-ın yüksək vəzifəli rəsmisinin Azərbaycana və Ermənistana səfər edəcəyi xəbərindən 10 gün əvvəl 4 erməni məhbusun azadlığa buraxılması xəbəri yayılmışdı. Hazırda Azərbaycanda Bəxtiyar Hacıyev də daxil olmaqla onlarla ictimai-siyasi fəal və jurnalist özlərinin və insan haqları qruplarının siyasi saydığı ittihamlarla həbsdədir. Hakimiyyət ölkədə siyasi təqiblərlə bağlı ittihamları qəbul etmir. Fərdlərin konkret cinayətlərə görə həbs olunduğunu bildirir.